İstedatlı genç şaire Könül Tatlının Bayrağım adlı şiirini sizlere ermağan edirik. Sən üçrəngli bayrağım, zirvələrdə dalğalan, sən əmin əllərdəsən, sahibinə arxalan. Ey qüdrətli bayrağım, qürur ilə dalğalan, sənin ilə tanınır vətənim Azərbaycan. Ən qüdrətli sərvətim, bürünür sənə ellər, səninlə qeyd edilir hər an bütün zəfərlər. Bizim tək and yerimiz, sənsən şanlı bayrağım. Fəxarətlə dalğalan alınır Qarabağım. Fəxarətlə dalğalan alınır Qarabağım.